Salam, tarix dərsi başladı. Azərbaycanda 1988-ci, 89-cu illərdə artıq xalq azadlıq hərəkatı genişlənmişdi, mitinqlər keçirilirdi, müxalifət formalaşırdı və belə bir məqamda Azərbaycanda həm də Qarabağa Xalq Yardımı Komitəsi yaradıldı. Bugün studiyamızın qonağı da həmin zaman komitənin sədrinin birinci müavini olmuş Cümşüd Nuriyevdir. Cümşüd bəy, xoş gördük sizi. Xoş gördük sizi, tamaşaçılar. Bu ideya necə ortaya çıxdı, Qarabağ Xalq Yardım Komitəsinin yaradılması ideyası? Meydan hərəkatı vaxtı, meydanda biz nümayiş komitəsi yaratmışdıq Firdun Cəlilovun rəhbərliyi ilə və qısa bir müddətdə sonra SSR-in dövlət təhlükəsizliyi orqanları meydanda ziyalıların həddən artıq çox olduğunu, xüsusən nümayiş komitəsində ziyalıların olduğunu gördülər və gizli bir qərar vermişlər ki, bu şəkildə olsa biz bu meydanı dağıda bilməyəcəyik. Və belə qərara gəlmişdilər ki, tələbələrdən və gənclərdən, çünki o vaxt Azərbaycanda siyasi təcrübə yox idi, formalaşmamışdı. Tələbə gənclərdən istifadə elədilər və onları vasitəsindən ziyalıları başladılar gözdən salmağa. Tribunada olan Azərbaycan o vaxtki elitasının qaymaqlarını yəni, kifayət qədər təqqir eləməyə başladılar. Ona görə ziyalılar, yəni ilk elan olunan Xalq Cəbhəsinin idarə heyətindən, o cümlədə mən də var idim, demək olar ki, hamısı kənara çəkildi. Çünki ya gərək onların səviyyəsinə düşəydi, ya da başqa bir şey fikirləşəydi. Biz belə qərara gəldik ki, yoxsa meydan hadisələrindən sonra artıq Qarabağda vəziyyət kifayət qədər gərginləşmişdi və eyni zamanda da Ermənistandan da Azərbaycanların hamısını çıxarmışdılar. Bakıda kifayət qədər gərginlik var idi və real iş görməkdən ötəri ziyalılar toplandı. Belə bir qərara gəldi ki, bir qeyri-hökumət təşkilatı yaradaq. Çünki Xalq Cəbhəsini hələ qeydə almamışdılar. Bundan da başqa, orada kifayət qədər dövlət təhlükəsizlik orqanlarının adamları var idi. Onlar da real iş görməyə imkan verməyəcəkdilər. Ona görə avqustun 23-də iki dəfə belə bir toplandıq. Burada da daha çox bizə rəhmətli Ələkbər Səfərov, o vaxt Neftçilər Həmkarlar Komitəsinin sədri idi, əslən Qərbi Azərbaycandan idi. Ona görə də o həmin neftçilərin həmkarlarının nəzdində, yəni onun vasitəsi ilə hər cür maliyyə yardımı eləyəcək deyə onun elə otağında toplandıq, Azərbaycan ziyalıları, İsmail Şıxlı, Sabir Üstamxanlı, Aydın Məmmədov, Firdun Cəlilov, yəni Azərbaycan o vaxtı üzdə olan bir çox adamlar oradaydı və belə qərara gəldik ki, bu təsis konferansı keçirdik. Müraciət elədi Nazirlər Kabinətində, mən səhvləməsən noyabr amiram, 13-ü ya 14-ü mütəlləbov təsdiq elədi, onda o Nazirlər Sovetinin sədri idi. Və bizim fəaliyyətimizin əsas məqsədi o oldu ki, Qarabağda birincisi uçu taparaq. Nə qədər Azərbaycanlı yaşır, nə qədər kəndlər var. Məlum oldu ki, ümumiyyətlə, bizə ondan çox kəndi gizlədiblər, qeyd almayıblar. Bunlar xüsusilə vaxtilə Qərbi Azərbaycandan köçənləri idi, məsələn, Meşəli kəndi, digərləri. Bunlar uçotda yox idi və əsas məqsəd də o idi ki, Qarabağda olan Azərbaycanların sayını az göstərsinlər. Və biz açığı fəaliyyətə başladıq, qəzet buraxmağa başladıq, Azərbaycan qəzeti. Bu yaxınlarda 30 illiyin keçirdik, sizinlə televiziyada geniş o barədə informasiya getdi. Ondan sonra bankda hesab açmışdıq, bizdə bank hesabına vəsaitlər toplanmağa başladı. Kimlərdən toplanırdı vəsaitlər? Əsasən insanlardan. Bir də qeyri-hökumət təşkilatı, məsələn, o vaxtda həmkarlar təşkilatları, mən yadımda yazıçılar ittifaqı, rəssamlar ittifaqı, bəstəkarlar ittifaqı, yəni Azərbaycandan qədər qeyri-hökumət təşkilatı var idisə, onların təsisçiləri, teatr xadimləri ittifaqı, yəni bunlardan köçürmələr oldu və o köçürmələr də biz hər ay xərclənən bütün vəsaitləri... Nə qədər vəsait toplanmışdı? Valla, İndiki ilə toplası desək, bir 200 milyon manat. 200 milyon manat. O vaxt üçün. O pullar nəyə sərf olunurdu? O pulların birincisi, bir hissəsi biz orada kətlərdə məktəblər tikməyə başladıq. Məktəblər yox idi. İkincisi, Xocalıda yeni, yəni dövlətlə razılaşdıq. Bir hissəsini biz üzərimizə götürdük. Bir hissəsini dövlət Xocalıda yeni qəsəbə salmağa başladıq ki, insanlar üçün şərait yaradılsın. Yollara ən çox da Şuşa və ətraf kətlərə həmi artıq ermənilər başlamışdı Azərbaycanları öldürməyə.
ailə başçılarını itirənlərə, onların hətta biz o vaxtı ailələrinə yardımla bərabər onların təhsilinə də kömək edirdi. Yəni hər cür hansı şəraitindən asılı olaraq, müraciətin növündən asılı olaraq ancaq sırf xeyriyyə ilə məşğul idi. Başqa bir şey mümkün deyil idi. Yəni həmi dövlət də öz işini görürdü, amma dövlətə də Moskva icazə vermirdi. Ona görə biz həmi insanlar arasında etibar yaratmaq, həmi kətləri qeyd almaq və eyni zamanda da orada bilirsiniz ki, artıq fövqəladə vəziyyət var idi və fövqəladə vəziyyət də bizə kifayət qədər çətinlik törədirdi. Rusiya qoşunları idi əsasən orada. Həm də 366-cı alay yəni orada idi. Biz çalışırdıq ki, ən azı sakit halda silah-sursatla da təmin eləməyə çalışaq. Alınırdı mı bu silah-sursat? Məsələn, bir böyük miqdarda yığılan pulu kinematografda Ramiz Fətəliyev danışmışdı, Serbiyadan hardansa silah gətiriləcəkdi. Onu bir Rövşən adında bir adam bütün pulu götürdü, qaçdı. Həm dövlətin ayırdığı pulu, daha doğrusu neft ayırma zavodu vəsaiti, dollarını, o pul getdi. Amma Rövşən kim idi, bəs o pulu götürdü qaçan? Onu mən tanımıram, kimətə o da Azər filmin işçisi idi. O vaxtı köçürmələrlə bağlı o işləri o yaxşı bilirdi. Amma bütün hallarda bir böyük vəsait oradan aradan çıxarıldı, sonra adam qaçdı İzraildə, yəni onun izi itdi. Ailəsin, bir adam ki, ailəsini sata, onlar nə gözləmək olardı. Tədricən biz əl altdan silahlandırma məsələsinə də kömək eləməyə başladı. Hərbiçilər bəd dəstək verirdi mi sizə? Bizdə hərbiçi yox idi, ordu yox idi bizdə. Yox, mana olurdular. Yeganə o vaxtı rəhmətli Məhəmməd Əsədovun yaratdığı xüsusi təyinatlı XTP deyirik, AMON belə deyək də. Onların qüvvəsindən istifadə olunurdu. Ordu yaratmağa imkan vermirdi. Bir də ərazi özü müdafiə batalyonları göyə yaratmışdı. Onlar da icra başçıları sonra, yəni bunlar başladılar icra başçılarını qorumağa. Yəni, bunlar əsasən xalq cəbhəsinin üzvləri idi. İçərisində kifayət qədər fanatlar var idi. Yəni, millətini, dövlətini sevən. Amma provokatorlar da var idi. Və o vaxtı necə ki, meydanda yığılan pullar ki, indiyə qədər də hələ sirri açan olmadı. O vaxtı da belə bir şeylər olmuşdu, bəli. Hətta bizim komitənin adı ilə pul yumağa cəhd eləyənlər də olmuşdu, həbs olunanlar da oldu. Yəni, bilirsiniz, zaman-zaman Azərbaycanda, bu dünyanın hər yerində var, tək bizdə deyil, vəziyyətdən istifadə edib varlanmağa çalışanlar var. Bizdə olan məlumata görə komitənin xəttindən Dadaşlıcayev də deyəsən prosesi cəlb olunmuşdu və o vaxtı partizan müharibəsi ideyası ortada var idi. Bu nə qədər realdır? Yox, real idi. Bilirsiniz ki, artıq Xan kəndində mən deməli komitənin nümayəndəsi kimi tez-tez olurdum. Əsas Dadaş Rzayev idi. Dadaş Rzayev peşəkar desantçı idi və onu ermənilər tanımırdı. O orada gedir Dimit Qriqoryeviç Rayevski və bizim onun bir mobil qrupu var idi. Həmin mobil qrupa 5 nəfər daxil idi. Adətən biz, deməli, indi helikopter deyirlərdi, o vaxtı vertolyotları kirayə götürürdük. Həmin vertolyotlar uçurdu, deməli, həm erməni kəndlərinin üstə, həm Azərbaycan kəndlərinin üstə. İmkanımız çatdıqca, yəni əgər görürdüksə, harada erməni separatçıları toplanır, hərbiçilər. Hətta o qədər təhlükəli olmasına baxmayaraq, o vertolyotun lükündən onların üzərinə qumbara belə atılıb. Çünki vertolyotları onlar elə bilirdilər ki, hamısı Sovet ordusununkudur. Bəzi vaxtı onların da vertolyotlarını icarəyə götürürdü ki, bizi vurmasınlar. Xüsusilə yanvarın 28-də birinci dəfə bizim Şuşaya uçan vertolyotu vurdular. Ondan sonra biz çalışdıq ki, hərbiçilərdən, Gəncədən biz icarəyə vertolyotlar götürürdü, Şerbaqdan alırdıq. Və o vertolyotlar artıq Qarabağ üzərində çox rahat gəzirdi. Yəni, deməli, komitə həmçinin Dağlıq Qarabağda yerləşdirilmiş Sovet partizan müharibəsindən məşğul idi, gizli ancaq. Siz Sovet ordusunun bölmələrinə nə cür istifadə eləmək mümkün olurdu mu? Çox az, çünki orada 366-cı alayda əsasən ermənilər, Babayan orada mavin idi və ermənilər buna imkan vermirdi.
ancaq Ukraynadan olan əskərlərdən, bir də Tatarlardan biz istifadə edirdik. O vaxt mayorun vasitəsi ilə biz həmi onlardan silah alırdıq gizliyin, həmi barıt partladıcı bir şeylər üçün, həm də ki, lazım olanda pulla iş görürdülər. Heç bir şey, havaya heç nə görünmür. Məsələn, bir tankın bir günlük icarəsi 23 min rubl idi. Bir BMP 1-2 artıq 30 min idi. Yəni bunu, bu pulları ya Mütəlləbov tapşırırdı, rayon başçıları verirdilər, ya da Ağdamda Karyer Qasım deyirdilər, Qasım Kərimov. O verirdi. Yəni bölüşdürülmüşdü siyahı ilə. Hansı gün hardan, hansı texnikadan istifadə eləyirdisə, o texnikanın pullarını onlar və yaxud da şilkalar idi, nə bilim digərləri idi, bunların hamısını onlardan bir günlük, iki günlük, elə vaxtdır bir həftəli icarəyə götürürdü. O pullarda gizli ödənəklə biz ödəyirdik çoxunu. Çünki ayrı cür mümkün deyildi. Bizdə elə idi ki, qapalı idi. Özümüz ödəyirdik, heç kəs bilmirdi. Pulu çıxardırdıq, verirdik. Komitənin fəaliyyətində bəs mövcud həmin vaxt, mövcud olan hakimiyyətin münasibəti nəzər idi? Açığı çox kömək eləyirdilər. Bilirsiniz, məsələn, Məhəmməd Əsədov demək olar ki, o vaxtı Əlif Hacıyev, sonra milli qəhrəman oldu, onu ermənilər tutturmuşdular. Vasilən Qərbi Azərbaycandan idi. Onu biz onun vasitəsilə bərpa elədik. Orduya, yəni onu Məhəmməd Əsədov birbaşa o vaxtı milli sisteminə bərpa elədi. Sonra ən çox bu işdə, yəni Əhmədiyyə Cəbrailov çox kömək elədi bizə, Xarqo. Yəni Mişel Armand. O nə ilə kömək elirdi? O bizim Qarabağ Komitəsində işləyirdi. Onun oğlu da bilirsiniz ki, orada həlak oldu, Şuşada milli qəhrəman oldu. Çünki bu adamın partizan təcrübəsi vardı. Partizan müharibəsi bilirdi nə idi. Və ondan da həm Məhəmməd Əsədov yaxşı istifadə edirdi, məsləhətlərindən təbii ki. Amma bu bizim işçi olduğuna görə biz Şəki bölməsi yaratdıq ki, onu rəsmiləşdirək ki, bu adam. Amma bir dəfə də olsun ermənilər nə onu görə bildi, nə eşidə bildi. Çünki adam o qədər peşəkar işləyirdi ki, yəni bunu unutmaq olmaz. O, onun Azərbaycana böyük xidməti olub bu insanın. Bəs sonra nədən Qarabağ Xalq Yardım Komitəsinin fəaliyyəti zəiflədi? Qarabağ Xalq Yardım Komitəsinin fəaliyyətinin zəifləməsi artıq xalq cəbhəsi bizi özünə rəqib gördü və tədricən bizim əleyhimizə, yəni komitənin əleyhinə təbliğat başladı. Yəni bir şey də deyim ki, biz Qarabağ Komitəsi formalaşdı, artıq 91-ci ilin səs verməsindən sonra daha doğrusu bizə hücumlar artdı. Bizə çox qəribə şeylər baş verir. Ancaq Qarabağ Xalq Yardımı Komitəsinin rəyasət heyətinin 7 üzvi SSR-nin saxlanmasına yox dedi. Yəni 43 nəfərin 7-si bir yerdə çalışan adamlar idi. Və ondan sonra həm təhlükəsizlik orqanlarının gizli, yəni birdən-birə nə oldu ki, bayaqdan bizə heç nə bir şey deməyən Xalq Cəbhəsinin bəzi üzvləri başladı bizi bəzi şeyləri tam eləməyə. Qəzetlərdə, yəni xüsusilə Azadlıq qəzetində ağıllarına gələni başladılar yazmağa. Biz məcbur eləyirdilər ki, biz onlara cavab verə. Biz bilirdik ki, bunun hamısını Moskva qəsdən hazırdır. Çünki SSR hələ dağılmamışdı, SSR təhlükəsizlik orqanları yerində idi və ta avqust putçasına qədər bu proses davam elədi. Və ondan sonra da bizim əsas dağılmamızın, daha doğrusu komitənin zəifləməsinin əsas səbəbi 92-ci il Ağdamda, yəni Xanabad, Əsgəran, yəni mən bunu birinci dəfə məcburum açmağa. O proseslərdə oldu, biz gizli proqram hazırlanmışdı ki, plan, biz Əsgəranı götürək, çünki oktyabrın birindən yol bağlanmışdı, Xocalı yola açaq. Təsəvvür eləyəm, bu xəyanətin indi mütləq demək lazımdır. Nə olacaq, qoy olsun. Artıq Xanabad götürüldü. Xramorta çıxanda birdən-birə dinc əhalini kimlərsə, mən bilmirəm kimin işidir, amma dedilər ki, o vaxtı o Ala Yaqub dedi, Qatır Məhməd, onun adamları dedi ki, bunların hamısını bəzi cəbhəçilər qızışdırdı. Təsəvvür, mülkü adamlar doluşdular kəndə, Əsgərana, daha doğrusu Xramorta, oradan düşürdü Əsgərana
və başladılar yağmalamağa. Təsəvvülün, adam gedir, adamın üstündə, başında adamın gözü bir dənə görükür. Va, burdan hünduşqası, burdan toyuqası, arxasında xaladənlik və ordu məcbur oldu, ya bu dinc əhalini qorumalıydıq, ya biz əskərlərinə hücum eləməliydi. Onu eləyə bilmədi. Bax, Xəlilzanoğlu Təbrizi də orada vurdular, bizim BMP-ni vurdular və bizi birinci dəfə məqlubiyyətə orada uğratdılar. Ondan sonra da başladılar Qarabağ Komitəsini ittiham eləməyə. Qarabağ Komitəsi hərbi qurum deyildi ki. Ordu yox idi. Ordu, onu da ilk yaradan ordu oktyabrın, yəni birinci dəfə dekabrda artıq Müdafiə Naziri yaranandan sonra birinci dəstə yaranmışdı. Onlar da getdi, hamısı qırıldı 91-ci ildə. Çox sağ olun, bir daha təşəkkür edirəm. Bir daha xatırladım ki, studiyamızın qonağı 1988-89-cu ildə yaradılmış Qarabağ Xalq Yardım Komitəsinin sədrinin birinci mavini Cümşüd Nuriyev idi. Sağ olun, gəlin görüşürük.